44 günlük 2-ci Qarabağ savaşının mühüm nəticələrindən biri odur ki, Azərbaycan bölgənin 30 il ərzində işğaldan əziyyət çəkən və ədalət arayışında olan dövlətindən əsas hərbi və siyasi faktoruna çevrilib. Bunu post-müharibə dövründə Cənubi Qafqazda yaranmış yeni vəziyyəti reala şərh edən millət vəkili, Azərbaycanın Güvan Parlament Asambleyasındakı nümayəndə heyətinin rəhbəri Elnur Allahverdiyev dedi. Əgər Bakıda açılmış bir muzey, hərbi qənimətlər parkı, Ermənistanın bütün siyasi gündəmini məşğul edirsə, rəsmi Yerivan hadisəyə Xarici İşlər Nazirliyi səviyyəsində reaksiya vermək məcburiyyətində qalırsa, yaxud qonşu dostumuz Gürcüstan parlamentində bu müharibənin nəticələrinə dair qapalı dinləmələr keçirilirsə, Azərbaycanın bölgədə təsir gücünün hansı səviyyədə olmasına dair mənzərənin təsəvvür etmək çox da çətin deyil. Azərbaycanın bu hərbi qələbəsi dünyanın aparıcı güc mərkəzlərinin hərbi elminə yenidən baxmalarına səbəb olur. Çünki dövlətimiz yeni nəsil müharibənin sınaqdan çıxarıb. Ancaq onun sırf regional hərbi siyasi nəticələri bundan ibarətdir ki, ölkəmiz Cənubi Qafqaz başlıca siyasi lokomotivi statusuna yiyələnib. Bildiyiniz kimi Azərbaycan ötən əsrin 90-cı illərinin ortalarından etibarən Cənubi Qafqazın əsas iqtisadi siyasi vahidi idi. Bu müəyyən mənada tarixi coğrafi reallıq olmaqla yanaşı, həyata keçirilən transmilli enerji və logistik layihələrinin yaratdığı gerçəklik idi. Regiondakı bütün iqtisadi proseslər, dəyişiklik və gözləntilər ümumiyyətlə iqtisadi sabitlik və inkişaf Azərbaycandan asılıdır. Bölgənin dünya dövlətləri ilə iqtisadi və ticarət dövriyəsinin mütləq hissəsi Azərbaycanın payına düşür. İqtisadi dominantlıqdan çıxış edib hazırki vəziyyəti qiymətləndirsək, deyə bilərik ki, eyni mənzərə hərbi siyasi müstəvidə də mövcuddur. Yəni, Azərbaycan Cənubi Qafqazın elə bir siyasi və hərbi amilinə çevrilib ki, şərtləri həm diktə, həm də onlarla hesablaşmağa məcbur edir. Söhbət faktiki olaraq tək işğal edilmiş torpaqlarımızın azad edilməsi deyil. Bütöv bir regionun əsas siyasi oyuncusuna çevrilməkdən gedir. Azərbaycan bölgəyə sabitlik gətirib və bu sabitlik hər üç ölkənin, Qafqaz ölkələrinin, Cənubi Qafqaz ölkələrinin çiçəklənməsinə əlverişli şərait yaradır. Prezident İlham Əliyevin post-müharibə bəyanatlarını şərh edən millət vəkili hesab edir ki, Qarabağ probleminin həlli təkcə tarixi və siyasi ədalətin ölkəmiz üçün bərpası demək deyil. Əslində bu müharibənin yekunları böyük və sanki çözülməsi mümkün olmayan mürəkkəb düyünün açılması deməkdir. Bu düğün bütün regionun iqtisadi tərəqqisi qarşısında böyük bir əngəl idi. Ermənistan rəzil iqtisadi durumdadır. Ölkənin iqtisadiyyəti xaricdən edilən yardımlar və iyanələr hesabına formalaşır. Yəni, bir dövlətin büdcəsinin ən iri gəlirləri faktiki olaraq iqtisadi fəaliyyətsizliyinin hesabına təmin olunur. Müharibənin yekunları Ermənistan üçün normal iqtisadiyyatın qurulmasının üçün şans verir. Əlbəttə, əgər ermənilər bu şansdan istifadə edə bilərlərsə, 30 illik işğal Cənubi Qafqazın böyük bir hissəsində potensial inkişaf layihələrinin həyata keçirilməsini mümkünsüz edir. Cənab Prezident İlham Əliyevin çıxışlarında görmək olar ki, regionun hansı miqyasda dəyişiklikləri gözləyir. Tək Zəngəzur dəhlizinin açılması Cənubi Qafqazın bütün iqtisadi, logistik, ticari simasını dəyişəcək və bu dəyişikliklərdən həm region dövlətləri, həm də bölgədən maraqları olan qonşular yaralana biləcəklər.
Elnur Allahverdiyev deyir ki, Zəngəzur dəhlizi bütöv türk dünyası üçün tarixi əhəmiyyətə malikdir və böyük bir iqtisadi məkanı bütövləşdirir. Rusiya dəhliz vasitəsilə Türkiyə, oradan isə tarixi müttəfiqləri olan Ərəb dünyasına birbaşa yol əldə edir. İran bu zəngin logistik şəbəkədən öz xeyrini götürə bilər. Dəhlizin işə düşməsi ilə məğlub Ermənistan üçün də ciddi perspektivlər açılacaq. Ermənilər nəinki tək strateji müttəfiqləri olan Rusiyaya əlverişli nəqliyyat çıxış əldə edirlər. Həmçinin zəngin qonşu Azərbaycan və Türkiyə bazarlarına çıxacaqlar. Bununla belə deputat hesab edir ki, yanlış tarixi iddialarının girdabında vurnuxan erməni cəmiyyətinin bu şansı anlaması təbii ki, vaxt aparacaq. Ancaq hazırki kövrək siqnallar deməyə əsas verir ki, onlar başqa yolun olmadığını anlamaqdadırlar.